adətən Novruzda deyirlər ki, qulaq falına çıxırlar, yumurta döyüşdürürlər. Nə Novruz, yeni il yaxınlaşır. Mənim üçün elə Novruz da yeni ildir, elə bax bu yeni ildə yeni ildir. 2020-ci ilə az qalır və 2020 yumurta daşınmalıdır hal-hazırda. Bilirdinizmi darbını? 2020 yumurtanı daşıya biləcəksiniz? İnşallah. Hə, buralarda olun. Görüm, iki dəfə o tərəf, bu tərəfə getsiniz, necə olacaq? Siz necəsiniz? Biz yaxşıyıq. ATV kanalındasınız və beləliklə də 5 gəlin başladı. Cehiz uğrunda yarış gərgin başladı. Dindirməyim, qəmliyəm. Gülnarın iddiamı. Mənə şərafdır ki, mənim xörəyimə. Çünki əlində var idi dost. Nərminin iradı. Şiddi. Sən gedir öz varlığına bak. Əksanənin cavabı. Bəyənən yesin, bəyənməyən yeməsin. Qaynana yenə əsəbləşdi. Mən növbədən danışmıram. Çatışmayan şeyləri deyirəm. Bütün bunlar birazdan beş gəlində. Beləliklə, bu cümə gününə qədər bu 4 xanım yarışacaq. Cehiz uğrunda yarışımız davam edir. Baş sponsorumuz bizim patron günə baxan tumlarıdır. Cehizimizin, yəni belə deyək də, hədiyələrindən biri də odur. Cehiz saymıram, sadəcə bir hədiyədir. Amma əsas cehizimiz Karaca'dandır ki, həm indi yeni il ərəfəsində çox gözəl kampaniyalar keçirilir. Onu bilirsiniz, yəni reklamda artıq izləmişsiniz. Canım sizə desin, bizim evin gözəl hədiyəsi qızlarımızdan birinə təqdim olunacaq. İndi bilmirəm kimdir qalib, hələlik isə qalibiyyət uğrunda 4 xanımla ilk tapşırığımız belədir. Biz bunu dəfələrlə edirik komanda şəklində 4 nəfər qaldığınız üçün. Bax bu yumurta qabları. Qaçırsınız A məntəqəsindən B məntəqəsinə. İndi biləcəyik kim qaçacaq, kim qalacaq. Doldurursunuz, çik-çik-çik-çik-çik-çik. Gətirirsiniz. Bunu artıq bizim mütəxəssis göstərir, necə eləyirsiniz. Deməyin, ay, işləmir. Ay, belə, bütün boğulmaq bu aparatların üstündə işləyir səhərdən axşama kimi. İki qız deyir ki, işləmir. Bax, belə, belə şeylər olmasın. Ta ki, orada yumurtalar bitənə qədər. Biz də burada sonra sayacaq. Eləmi? Hazırıq? Gəlin onda püşk yataq. Götürün görək, buradan götürək. Komanda 1, komanda 2. Necə bölündü? K1, 1, 2. Ayla yanaşı dayanırlar. Sərdən edin. Bəs sən qalın, 2 balaca. Bəs də boy qızımız və 2 orta boy qızımız. Sən düz eləməsən. Aha, belə. Burada kim durur? Nərmin. Burada da Gülnar. Aha. 2 qızımız qaçacaq. Beləliklə. 1, 2, 3. Bitti. Alman dili dərslərinə başlayırıq. Bir-birinizə mani olursunuz. Günlər, bura çatana qədər. Orada ixtiyarın yoxdur almaq onu. Cəld olun, cəld olun, cəld olun. Adətən belə yarışlar tam bərabər şəkildə bitə də bilər, bitməyə də bilər. Amma yaxşı eləyin, açıq qalmasın. Kim yaxşı işləsə, işə götürüləcək burada. Cəld olun, cəld olun. Cəld, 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 cəld. Dörd orada, dörd orada. Sənin partnerin çox zəif işləyir. Çox zəif, ha. Sən çox zəif iş görürsən. Qaçdın. Qaç, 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 qaç. Götür qaç da. Tez elə, tez. Gəl, gəl. Mən belə başa düşdüm ki, bitti. Axırıncı da. Bitməyin. Axırıncı da. Tez elə. Tez bək qapqala. Yoxdur onu elə. Nə var odur? Fərq etməz. Tez elə. Fərq etməz. Nədir odur?
Sövb, qurtardıq biz. Yaxşı elədir. Selam, ikiniz də bir bitirdiniz. Beləliklə, mən elə gəlir ki, say bir bərabərdə oldu. 2, 4, 6, 8, 9. Burada da. Axı, mən biz deməli, çox eləmişik. 3, bərabər eləmişik. Deyəm. Niyə? 2, 4, 6, 8, eyni. Eyni gəlsiniz, qaçmağınız özünüzə qaldı. Sən çox ləng qaçırdın. Ayaqqabılar narahat idi ona görə. Ayaqqabılar narahat idi, ayaqqabılarını çıxardın. Çıxardın, mədə. Çıxardın. Çünki siz çox irəli deyidiniz. Yəni, bil ki, sizin qabağa düşməməyinizin səbəbi Fatmadır. İndi Fatmanı ortalığa qoyub yumurta ateşini tutacaq. Cəlalandırırsınız məni. İkisi də tam bərabər şəkildə etdilər. Yəni, bərabərlik, həmrəylik. Həmrəylik günü də yaxınlaşır, 31 dekabr. Bu dəfə qızlarımız öz həmrəyliklərini nümayiş etdirdilər. Balıq var, balıq, balıq, balıq! Əslində, belə deyək də, bu hava balığın qızarılması, kababı, nə bilimi, şorbası, hər şey bişirmək olar. Bəli, günlər görürsünüz ki, necə nümayiş etdirdi. İndi Beşgəlin balıq evində, necə qəşək etdirdim, Beşgəlin balıq evində indi qızlarımız tapşırığı nədir? Yəni, balığı təmizləməlidirlər. Beləliklə, vaxt verirəm sizə qızlar. 6 dəqiqə ərzində onu təmizləyə verirsiniz. Start, vaxt getdi, bəli. Çox tez-tez təmizlənə bir şeydir. Cəl, cəl. Ay, yordu, yordu, yordu. Balığı görən kim yoldu? Kim onun pullarını belə qəşə təmizləyəcək? İçini, çalatını, həm də ki, qulağını. Ay, bacı, sən niyə tərsinə iş görürsən? Elə, hə? Belə... Hə, elə olmayacaq. Cəl, cəl, bax, görürsən, olur. Hə, mən belə başa düşdüm ki, Nərmin geri qalır. Geri, geri qalıram. Bir də qız, əlini doğrayıb çəkəcəyir. Yapışım elə o quyruqlarından olur. Kəsim ki, rahat təmizlənsin. Kəs, bacı, nə istəyirsən elə? Kəs. Vaxtımız bir dəqiqə, stop deyəcəm artıq, bir dəqiqəmiz qaldı, cəlt, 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 cəlt. Və salam, beləliklə, 6 dəqiqəmiz tamam oldu. Hə, dart. Nətər yanaz çıxmır? Stop qızlar, stop, stop, çəkilin kənara, stop, 6 dəqiqəmiz tamam oldu, beləliklə, qaynana gəlib, nöqtə qoyacaq, getdim. Bunları çıxartmaq lazımdır axı. Çıxartmadı, baxdım. Hə, yarımçıq görmüşsən işi, səndə də. Və bunları niyə çıxartmamışsın? Bu tilişkələr niyə qalıbdır? Hə, onları biraz qaldı, ilişki çıxarda bilmək. Vaxt bitdiyinə görə, amma təbii səni. Yox, hiss olunur ki, götürmüşsən, amma gəl, ilişib qalıbdır. Çox qəşəng, rahat şəkildə təmizlədim və biraz deyərdim ki, qızlardan ən təmizi, ən tez bitirəni mən oldum. Ancaq maraqlıdır. Balığı necə sevməmək olar? Ümumiyyətcə, dəniz məhsullarını necə sevməmək olar? Burada bax, bunlar təmizlənməlidir qızım, bax bunlar çıxmalıdır.
Gəlin, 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 gedin. Yaxşıdır, pis deyil qızlar, təmizləmişsiniz. Bir dənə nərimindən başqa, hamınızda pis deyil. Soyuq havaya baxmayaraq biz balıq təmizlədik və zövqlə elədim, amma düzdür bacarmıram, amma yenə də əlimdən gələn elədim. Arazam körə bəndəm, bülbüləm gülə bəndəm, dindirməyin qəmliyəm. Balığı yerinə lap belə ağlamağım gəldi. Elə belə demədim, Arazam kürə bəndəm. Bəli, aşbazımızın adı Arazdır. Elə kür qırağından keçəndə balıq tutdu. Dedi, axı gedirəm 5 gəlinə. Cəmi 4 balıqla gəldi. Biraz əvvəl gördünüz, balığımızı təmizlədik və aşbaz qarışıq keçdi mətbəxə. Araz, xoş gördüyəsim. Necəsiz? Yaxşı olun. Yaxşı, Araz deyəcəm, mən ilk dəfədir ki, belə bir verilişdəyəm. İlk dəfədir ki, belə aparıcı ilə rastlaşıram, mahnı oxuyur. Elədir ya, yox? Pozitiv olmalıyıq mətbəxdə də. Araz, deməli, xoş gəlib. Araz Xəzri. Xəzri restoranında çalışır. Bu, Neftçilər metro stansiyasının yaxınlığında yerləşir. Dəqiq desək, Məsədi Gəncəvi 11 ünvanında yerləşir. Deməli, belə. Bugün biz deməli, balığı nə edəcəyik? Təmizlədi qızlar. Balığı dilimləyəcəyik burada, tavada qızardacaq, yağda. Balığın yanında olacaq, quru qızartma olduğuna görə tərəvəzli sos olacaq. Tərəvəzli sosa sos. Nə gedir? Bizdə olur balıqlar bəri, rəngli bəri. Rəngli, üçündən də istifadə edirik, yəni rəngləri. Qarışıq, qarışıq. Olacaq limon qabığı, olacaq apelsin. Portağalın şirəsi. Şirəsi, bəli. Nə qədər məsələn? Yarı. Görürüm, elə bunun içində şirə var. İndiki portağallarda şirə çıxmır, qup-quru olur. Yarı. Yəni, üçündən istifadə etməzdir, birini aparıcı yesə nə olar? Olar. Aha, deməli, nə gözəldir, bunun şirəsi, limonun qabığı, özünü nə yiyəcəyik? Özünü saxlayacaq. Nəsə lazım deyilsə, onu da aparıcı yesin. Aha. Və pomidorun içi olacaq orada, bir də zoğal turşusu. Hə, bu aləm bir şey, hamısı qarışacaq. Bəli, orada bir fərqli dad olur da. İndi bir dəqiqə bir şey deyim, o sosu biz ayrıca belə qablarda eləyəcəyik. Ora duz istiyot da əlavə etməliyik, yoxsa necə? Bəli, çox az miqdarda olmalıdır. Az, eşitdin də, Nərmin, azı. Getdik. Aha. Əvvəl balığı duzlayacaqlar, az miqdarda istiyotun vuracaqlar, qızardacaqlar. Qızarda biz başlayacaq ikinci mərhələyə sosunu hazırlamaq. İndi bir dəqiqə, sosu biz bildik ki, bunu ona qatacaq, o da sobada hazır olmalıdır. O da sobada hazır olmalıdır. Bişə. Və isti şəkildə əlavə olunmalıdır. İsti şəkildə də balıq çıxandan sonra isti şəkildə balığın ətrafına tökülməlidir. Ay, mənə maraqlıdır o sosundadır. Tamam, belə, ümumi proseduru Araz bizə başa saldı. İndi qalanı artıq qızların öz işidir. Ay qızım, birinci təmizlədin, axırıncı təmizlədin. Mən növbədən danışmıram. Mən sənə çatışmayan şeyləri deyirəm. Nərmin, niyə duz vurmursan? İndi də duz vurmursan. Korona durmuşdum, az vurmuşdum. Bir yana dedik ki, acılığı var, öd davılıqdır. Əzizim, ola bilər mənim balığım olmaya bilər. Yox, sənin balığındır. Bəyənən yesin, bəyənməyən yiyəməsin. Bilmirəm indi burada nə baş verəcək. Mənə şərafdır ki, mənim xörəyimə... Çünki əlində var idi duz. Mətbəx məni şoka salır. Heçsə mən pişirdiyim xörəyə dağına baxmadım. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə də. Mübahisə də mədəni olmalıdır. Əvvəl daxilimizdə olan mədəniyyəti görək, sonra kiməsə mədəniyyət dərsi keçək. Bütün bunlar birazdan öşkəlində. Ay qızım, birinci təmizlədin, axırıncı təmizlədin. Mən növbədən danışmıram. Mən sənə çatışmayan şeyləri deyirəm. Nərmin, niyə duz vurmursan? İndi də duz vurmursan.
koral da durmuşdum, az vurmuşdum. Bu da dedik ki, acılığı var, öd davılıbdı. Əzizim, ola bilər mənim balığım olmaya bilər. Yox, sənin balığındır. Bəyənən yesin, bəyənməyən yeməsin. Bilmirəm indi burada nə baş verəcək. Mənə şərafdır ki, mənim xörəyimə su. Çünki əlində var idi dost. Mətbəx məni şoka salır. Heç sən mənim pişirdiyim xörəyimə baxmadın. Bir dəqiqə. Bir dəqiqə də. Mübahisə də mədəni olmalıdır. Əvvəl daxilimizdə olan mədəniyyəti görək, sonra kiməsə mədəniyyət dərsi keçək. Bütün bunlar birazdan beş gəlində. Balıq olan yerdə nar şərab olmalıdır. Amma mən belə başa düşdüm ki, Arazın bu sousu bütün nar şərabları üstələyir. Nə olar? Nar şərab olmasa da, amma nar şirəmiz var. Olar. Mütləq şəkildə bizim tarla, balıq, məsələn, turşu bir içki çoban olmalıdır. O da gəlsin nar şirəsi. Amma görək, Arazın bu resepti kimin əsərində daha gözəl alındı? Hə? Əsərdir də. Mənim üçün yeməklər hərəsi bir əsər adlanır. Aşbazar üçün də o elədir. Araz görək, kimdə daha yaxşı alındı? Yəni, bir sualıma cavab verin. Ümumiyyətlə, belə görünüşdən götürək. Hətta sousun belə bu yeməyin, yəni balığın üzərinə daxil olunmasına götürək. Kim daha gözəl, kim daha dəqiq elədi? Daha dəqiq deyəndə daha yaxşı düzgünün o idi. Bu xanım eləyib. İnsan olar yeməz. Bəli, məsəl üçün, mən sevmirəm ki, dolmanı qatıqla yiyim. Çünki dolmanı bir istəyirəm, dadını hiss edim. Balıq da həmçinin. Mən heç vaxt nar şərabla yemirəm onu. Bax, indi bu düz elədi. Qoy elə ondan başlayıq. Bəli, qalıb onun dadı, duzu. Amma sən də bax, çünki bax, gör necə eləyib qızlar. Bir hissədən də sən götür. Mənim də missiyam bunları süzmək olsun. Sağ olun qızlar. Əlinizə sağ olun. Siz də sağ olun Arazı. Çox gözəl reseptdir. Sousu da dəhşət gözəldir. Çox sağ olun. Elmirə xanım. Yəni, üzr istəyirəm, sousu çox qəribədir. Ora həm portağal şirəsi vurdu. Çox gözəldir. Limonun qabığı, zoğal belə deyək də o turşusu olur. Onu qatdılar. Davamını görmədim daha nə qatdılar. Bilirəm ki, bunlar var idi. Çox gözəldir. Hətta mən deyərdim ki, nar şərabdansa bu yaxşıdır. Balığın yanında. Mən ona görə dedim. Çox əlinizə sağlıq. Çox sağ olun. Çox gözəldir. Çox sağ olun. Araz. Çox gözəldir. Ümumiyyətlə, belə öz reseptindir də. Balıq qızartmaq belədir ki, hamı qızarda bilər. O sous çox önəmli idi. Hansı qız daha yaxşı etmişdir? Yəni, sənin ağzının dadına, reseptin doğrudan da belə olması, bu cür sousun. Haradasa o sous yaxınlaşmışdı. Amma ki, orada balıq təmizləməkdə nəsə problem yaradıb. Balığın içində öd partib acılıq verir balığa.
Öd var orada. O təmizləndə o fikir verilmədi. Orada az. Hə, oğan hissəsində. Hə, bilirsən ki, sən mən də dedim ki, onu təmizləyək, yatmaq. Nə bilirsən? Nə bilirsən, hamısını qarışdırmışdı. Yo, mən işarə görmüşdüm öz balığımı. Orada baş hərfi yazmışdım balığın üstündə. Hər şeyi yazmışdım, çaxta kəsmişdim. Aha, bax görürsüz qızlar, bu da önəmlidir ki, öd partiya alın. Ola bilər. Aha, buyurun. İkinci xanımda nərmin. Biraz səliqəsizdir, balığı şişitdi. Şişitdi? Duzu, hə, yəni nəysə az oldu duzu. Biz o qədər, o yeməklər o qədər duz qatırdı. O qədər duz qatırdı. Hə, biz artıq onu duz deyən kimi, nə, hamımız kollektiv ona baxırıq. Dadı normaldır. Normaldır. Bəs bu xanımlarda necə? Sonra bu xanımda da deyək normaldır. Yəni dekoru yenidə səliqəsiz vırıb. Üzr istəyirəm, araz istəyirəm. Bəlkə sizə o acı yerindən düşüb. Amma mən də yedim, hə. Hələ onun acı yeri də yeyiləsidir, əslində normalda, oranı da yeməlisən də. Ola quyruğunu yeməyib, orası saxlamaq olmaz axı. Hə. Onu yiyən hamısını yeyir, o acı axırı gələcək ona. Hə, onu bilmirdim. Bax, bunu yedim sən balığını almışsınız. Bax, bu qara hissələr ki, bax, bura partlayır. Hə, təmizlənməlidir. Əladım, mən də bəyəndim Əksanənin bişirdiyi balığı, dadı tamı da yerində idi. Alınmayacaq, bacarsın. Neyse. Ancaq belə. Bunu çox qızartmağımı Elmirə xanımın o belə xıxıb çox qızartmağı. Yo, sən çox qızartmayacaqsan. Xıxdıl deyir. Belə. Əsas Fatimədə yaxşı belə qızarma olubdur. Fatimədə antrikot olsun. Hə, maraqlıdır. Evə qoyun ətin antrikot sələrim. Aras çox sağ ol. Sağ ol canım. Aras Xəzri restoranında çalışır. Bu Neftçilər metro stansiyasının yaxınlığında yerləşir. Məsəti Gəncəvi 11. Düz dedim. Nətər yadımda qalır. Aras təşəkkür edirəm əzizim. Və Arazla biz yenə görüşəcəyik. Niyə? Çünki mən belə başa düşdüm ki, dünya mətbəxini çox gözəl bilir. Ona görə tez-tez çağırmaq istəyirəm. Çünki maraqlıdır. Həm də belə. Özü də pozitiv insan olduğu üçün mətbəxə yaraşıq verdi. Çox sağ ol. Mətbəliyinə də təşəkkür edirik ki, icazə verdi. Səni bütün müştərilər gözləyir. Arasanı. Aras beş gəlində. Harada olacaq? Belə, uşaqlar təşəkkür edin. Təşəkkür edin. Çox sağ olun. Görünüşcə, Əksanənki daha qəşəng idi. Duzu yerində çıxan. Əksanədə yaxşı qızarmayıb, çox ağ qalıbdı. Sən çox qızarsanı, bəs kəsin balığından. Bu da çox, bilmirəm, quru o göründüyündən. Qurudur. Qızartıb bəyəndilər. Ay, biraz quru. Quru deyəndə yaxşı qızartmısan, nə sən? Zato ilə danışmırıq, iş orasındadır ki. Görkəm yaxşı deyil. Balıq sevmirəm, xoşum gəlmir o qədər də. Ona görə qızların heç birinin də balığının dadına baxmadım, amma öz sousunun dadına baxdım bir damcı. Məncə pis deyildi, yaxşı idi. Qızlara verəcəyim xaldakı əziyyət çəkdiklərinə görə öz xalını yəni verəcəm. Hamısından dadlı öz balığımda. Əllərimə sağlıq. Ola bilər, mənim balığım olmaya bilər. Amma çox gözəl qızartmışam. Çox acıydı, amma acılığı var. Öv də dağılıqdır. Sosun çox gözəldir. Yəni, bəyənən yesin, bəyənməyən yeməsin. Usta da vurguladı. Usta da dedi ki, acılığı var, öv dağılıqdır. Əzizim, ola bilər, mənim balığım olmaya bilər. Yox, sənin balığın. Demək olar ki, öz qızartdığım balığım, öz dadım, öz balığımda dad tuta bildim. Qızartdığım balıqda dad tuta bildim. Sousu da gözəl idi. Düzdür, birinci səfər idi, hazırlayırdım o sousdan. Ancaq çox gözəl idi. Mənim bugün verəcəyim, burada bir də Əksanə vurguladı ki, mənim balığım dəyişirilib. Xeyr, bu fikrinə razı deyiləm. Heç də balıq dəyişilməmişdi və təmizləməyi də təmizləməmişdilər. Mən bugün qızlara verəcəyim qiymət. Fatimə biraz quru kimi olmuşdu, amma dadı çox xoşuma gəldi, Fatimənin bişirdiyim. Əksanəndə məndə biraz normal dedilər, amma mənə biraz şit gəldi, mənimki kimi gəldi. Günlərdə də orta gəldi, yəni nə çox şit gəldi, nə çox belə duzlu gəldi. Günlərin soğudu sanki mənə duzlu kimi gəldi biraz. Və mənim bugün qızlara verəcəyim qiymət. Balığı təmizləyəndən sonra ola bilər balıqlarımız dəyişik düşə bilər. Çünki mənim balığım, onu bilirəm ki, çıxardanda həqiqətən yəni, bütün çıxartmışdım, dağıntı olmamışdı. Ola bilər kimsə balığından dəyişik düşüb. Amma qızartmasıdır, sousudur, çox dadlı olmuşdu. Hətta qızların hamısından mənim yeməyim dadlı olmuşdu.
bugünkü yeməyə də görə olacaq qiyməti. Ay qızım, birinci təmizlədin, axırıncı təmizlədin. Mən növbədən danışmıram. Mən sənə çatışmayan şeyləri deyirəm. Nərmin, niyə duz vurmursan? İndi də duz vurmursan. Korona durmuşdum, az vurmuşdum. Bilmirəm indi burada nə baş verəcək. Mənə şərabdı ki, mənim xörəyimət. Çünki əlində var idi duz. Mətbəx məni şoka salır. Heçsə mən pişirdiyim xörəyə dağına baxmadım. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə də. Mübahisə də mədəni olmalıdır. Əvvəl daxilimizdə olan mədəniyyəti görək, sonra kiməsə mədəniyyət dərsi keçək. Bütün bunlar birazdan. Ay qızım, birinci təmizlədin, axırıncı təmizlədin. Mən növbədən danışmıram. Mən sənə çatışmayan şeyləri deyirəm. Nərmin, niyə duz vurmursan? İndi də duz vurmursan. Korona durmuşdum, az vurmuşdum. Bilmirəm indi burada nə baş verəcək. Mənə şərabdı ki, mənim xörəyimət. Çünki əlində var idi duz. Mətbəx məni şoka salır. Heçsə mən pişirdiyim xörəyə dağına baxmadım. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə də. Mübahisə də mədəni olmalıdır. Əvvəl daxilimizdə olan mədəniyyəti görək, sonra kiməsə mədəniyyət dərsi keçək. Bütün bunlar birazdan. Bilmirəm indi burada nə baş verəcək. Hardan başlayım? Walmart'dan. Yox, Elmirə xanım. Walmart'da onsuz da məlumat verdim ki, sizə. Yəni, heç-heçə oldu komanda şəklində. Hı. Sadəcə, mətbəx məni şoka salır. Verilən qiymətlər. Bax, o qiymət məni, xüsusən də Gülnar. Yəni, heç bir qızın pişirdiyi yemək səni qan etmədi. Sıfır. Bilirsiniz, sıfır verib, ha. Fatma da elədi, Nərmin də elədi, Əksanə də elədi. Sıfır verib hamısına. Niyə görmədi? Bəyənmədin. Bəyənmədim, pişməklər dadı bəyənmədim. Düzdür, ola bilsin, mənim də balığımı pişirdiyim xörəyimi bəyənməsinlər. Yenə normaldır. Hörmətlə yanaşım. Ancaq onların əvvəldən təmizliklərinə də baxdım. Təmizləmə qaydalarına da baxdım. Çünki düzgün təmizləməmişlər. Qulaqları, acılığı var idi. Qulaqda qalmış olsa, elə sənin də qulaqlarında qalmışdı da, şey, balığının qulaqları. Hə, balığın üzr istəyirəm. Ancaq ödü dağılmışdı səndə. Xeyr, məndə tam çıxılmışdı ödü, əlimdə idi ödü, görmüşdüm. O balığı, yağlı tavada qaldığına görə, o yağı, yağ hopmuşdu canına, bir də soyuq yağ tamam oldu, birdən, yəni, xoşuma gəlmədi. Mən onu salfet qanalı, ondan sonra, mən də gördüm. Təmizliyə... Gördüm ki, safetkan üstündədir. Hətta mənə şəratmağı da bir minusu idi ki, mənə şəratdı ki, mənim xörəyimə duz. Çünki əlində var idi duz. Əlində duz var idi. Görməmişdin, mənim əlimdə duz olmuyubdu. Sənin bu şəratmağın, bəlkə sənə hamıdan çox qiymətdə verə bilərdim güzəşdə. Sənin şəratmağın da mənə biraz... Məsələn, insan pişirdiyim deyir təmizliyə qalmış olsa, bunun pişirdiyi yer qabaq. Yəni, qabların içində biberlər çox çirkli vəziyyətində idi. Hətta dedim ki, yığışdır, dedi, yığışdır da sən. Görürsən, mən balıq pişirəm, yığışdır. Hətta bu... Yığışdır, o akvaplar... Niyə? Təmiz saxla. Hər yer təmiz idi. Ola bilər, mən natəmiz olaraq, ancaq mən sizi bəyənmədim. Bəyənmədim, belə. Onun haqqıdır, biz nə deyə bilər? Fatma, Fatma qızların üçünə də 4 verib, Əksanə Günlara 1 verib, Fatmaya 3, Nərminə 2. Ən azından mən balıq xoşlamıram və əlimdən gələndə bişirdim və sousun dadına baxdım. Özümkün dadına baxdığım üçün mənim üçün yəni, xoş oldu. Heçsə mən pişirdiyim xörəyə dadına baxmadım, indi qiymət verə bilərsən. Bir dəqiqə də. Bilməmisən axı, sənin yəni haqqın da yoxdur. Bir dəqiqə gözlə də. Çünki bu xoyr, bir xoyrəyin dadına baxırlar, ondan sonra qiymət verirlər. Damış. Sən mənim yemişirdiyim yeməyin dadına niyə baxmadın, Fatma? Baxmadın, niyə də baxmadın? Əslində, mən balıq demirəm, yemirəm mən. Sən, amma yenə də əziyyət çəkmişdik. Amma yüngül var, baxmalıdır ki. Səbəb olmalıdır.
hamımız əziyyət çəkdiyimiz üçün. Qiymət verirsən. Qiymət verirsən. Qiymət verirsən. Qiymət verirsən. Qiymət verirsən. Yox, baxmalıdır da, o bəlkə mənə... Ən azından əziyyət çəkmişdik biz orada. Ona görə bir çoxmasa, ən azından bir xal edə bilərdim. Yox, bəlkə mən 4-ə layiq bişirməmişdim. Sən ən azından baxardın. Mən sadəcə yeməyin dadına baxmadım. Ona görə də bizim əziyyətimizə görə. Bizim əziyyətimizə görə mən sizə qiymət vermişəm. Nərmin də Əksanəyə 3 verib, Fatmaya 4 verib və Gülnara 3 verib. Gülnarın sosu duzlu kimi gəldi mənə. Heç də duzlu deyildi. Yox, mənə duzlu gəldi. Gülnarın sosu duzlu gəldi. Gülnar, bir dəqiqə dayan. Bircə dəqiqə dayan. Bax, qızlara irad bildirirsən, onlar səni dinləyir. Elmir xanım da deyir, bu onun öz fikridir. Bu da onun fikridir. Qoy öz fikrini bildirsin. Ay Gülnar. İmkan ver. Vermir, imkan ver. Nöqtəni qoysun, sonra sən başlayarsan. Baxdım, balığı normal idi, amma sosu biraz duzlu kimi gəldi. Yəni, bəyənmədim sosunu. Əksanənin sosu xoşuma gəldi, balığın hər bir şey xoşuma gəldi. Sadəcə bir balaca şit gəldi. Yəni, şitliyi var idi, bəli, düz deyirsən onu. Mənimki də şitliyəm, biraz şitliyəm, ona görə yəni. Razıyam, düz deyirsən. Balıq da acı idi də, əksanədə. Yəni, mən hamısını... Yox, acılıq hiss eləmədim. Ola bilər, əzizəm, balıq sərt düşə bilər. Özümlə yedim. Dedi ki, ola bilər o hissə səndə. Elmir xanım da acı hiss eləmədi, mən də. Bir şey də deyim ki, mənim Elmir xanım balığa baxanda onun ciyər hissə deyilən yeri var idi, orası qalmışdı. Və bu çöldə olduğu üçün balığa içəri gələndə hərə bir özünü götürdü və mən bilmədim ki, mənim balığım hamısıdır. Deyəsən, Əksaniyə mən balığım düşmüşdüm. Balıq məsələsini bağladıq. Çox mübahisə oldu. Eşidək. Walmart-da yumurtada necə olubdu? Yumurtada mən... Düzdür, heç olmaya da bilərdi. Çünki ayağım bunun ayağını böyüdü. Məsələn, onlar iki komanda idi. Bunlar iki komanda, deməli, qızlar. Elmə xan çox irəlidir idi. Nərmin çox yaxşı, tez-tez gəldi iş görürdü. Onun, mən də tez qaçırdım. Sən bir az artırsaydın, iki qütü qabağı idi. Saman tam bərabər alınmadı. Şəkildə gəldi. Yox. İkisi də eyni. Mən eyni bərabər qablaşdırdıq. Ancaq belə düşünürəm ki, çox səliqəli eləyən mən olmuşdum. Qablaşdıran mən olmuşdum. Səliqəsinə baxılmır. Yerə də sağ olsun, Əksanə mənə kömək elədi. Düzdür, yumurtanı daşıyan o. Həqiqətən çox nəfəsim kəsildi. Əssalam. Bu sizin Walmart-da gördüyünüz iş. Gəldik burada balıq təmizləməyə. Qızlar, pis təmizləməmişdiniz balığı əslində. Bir balaca Fatmanın balığının o yuxarı hissəsində bir nəsə qalmışdı. Mən onu qeyd elədim, dedim, bax, buranı gərək götürmüş olaydım. Nərmində. Nərmində. Qulaqları qalmışdı məndə. Bilirəm. Çöp onda yox, çöp. Onun boğaz hissəsində qalmışdı. Boğaz hissəsində nəsə qalmışdı, o onu götürməli idi. Yəni, o balaca bir şeydi, götürə bilərdi. Nəsə fikirləşməyib, ya ağlına mı gəlməyib. Amma əslində, yaxşı təmizləmişdi Fatimə. Nərmin, yaxşı təmizləmişdin. Amma qulaqlarını çıxartmamışdın. Hə, o çatmadı vaxt. Çatdıra bilmədim, Elmə xanım. Əhsanədə yaxşı idi. Xoşuma gəldi. Təmiz eləmişdi. İşi xoşuma gəldi. Gülnar, qulaqlarını niyə qoymuşdun, qalmışdı? Qalmışdı. Hə. Qalmışdım, Elmira xanım. Tam çıxartmamışdım. Tam çıxartmamışdım, qırılıb bir kusok qala bilər. Bir kusok qırılıb, iki dənə hərəsində iki cız qalmışdı. Hətta təmizləyəndə çıxartmak istəyirdi. Hətta çıxartmak istəyirdi. Təmizlik bitmişdi üzə. Çıxartmak istəyirdim. Onda kusoku qaldı. Danışdılar, dedilər yox, hələ onu mən. Vaxt bitmişdi. Ancaq hamıdan birinci təmizləyəndə mən oldum təmizləyəndə. Ay qızım, birinci təmizlədin, axırıncı təmizlədin. Mən növbədən danışmıram. Mən danışıram ki, qızım, o hissəni niyə götürməmişdi? Gərək onu götürmüş olaydı. Yəni, o elə böyük bir eyib deyil. Amma götürmüş olsan, yaxşı olardı. Mən sənə çatışmayan şeyləri deyirəm. Ona da, ona da, ona da. Hamısının kimdə nə çatışmır. Fatimədə boğazında o hissə qalmışdı. Nərmində qulaqları qalmışdı. Səndə qulaqlarından nəsə bir hissə qalmışdı. Hamısını mən deməliyəm də, gördüyümü deməliyəm. Bu belə. İndi gəldik sizin mətbəxə. Nərmin, niyə duz vurmursan? İndi də duz vurmursan. Valla vurmuşdum, az vurmuşdum. Qoxdum sadəcə. O da balıq da duz istəyəndi, o da istəyir tam olsun, dad olsun. Heç sousun da o deyildi. Sousda Fatimənin sousu yaxşı idi. Əksanənin sousu yaxşı idi, Gülnarda yaxşı idi. Onların dadı mənim xoşuma gəldi, yaxşı idi.
qızartmağı da Fatimə də çox gözəl qızarmış əslində. Sizdə birazca belə də ağır hissələr var idi, onda heç o da yox idi. Yəni səliqəli qızarmışdı. Nəysə, amma yerinə yetirdiniz tapşırığı. Bu da sizin bugünkü işiniz. Bugün yaylıq. Əksaniyə çatacaq. Gəl. İlk yaylıq əksaniyəyə çatdı. İkinci yaylıq. Günlara çatacaq. Təbrik. Üçüncü yaylıq. Bugün yaylıq günüdür. Fatimiyə çatacağım. Gel. Çok sağ olun. Buyurun. As əksanənin şəklin yanında. Bugünkü bu qədər qızlar. Ay, çox sağ olun, təşəkkürümüzü bildiririk. Su səhv bizi. Nərmin heç olmasa yeməyinə biraz duz vurmuş olsaydı. Mən də alardım. Bəli. Əslində, düzgün, belə deyək də, nəyisə mübahisə ediriksə, tək indi qızlara aid deyil, nəyisə, hətta bir də görsünüz, qonşular arasında nəyisə üstündə mübahisə düşür. Saç yoldu demirəm, ha? Sadəcə mübahisə. Mübahisə də mədəni olmalıdır. Elmirə xanım həmişə onu vurğuluyor. Bəli. Mədəni şəkildə olmalıdır. Bəzən insanlar belə eləyir, mən iki universitet bitirmişəm. Ay, istəyir, beşini bitir. Bəli, sən savadlı ola bilərsən. Amma insanın daxili mədəniyyəti bu insanın öz içində formalaşır. Onun üçün kitab oxumaq, onun üçün universitet bitirməyə ehtiyac yoxdur. Əvvəl daxilimizdə olan mədəniyyəti görək, sonra kiməsə mədəniyyət dərsi keçək. Bu qədər.